Okey. Yani prinsip olarak yani ki hamile aydınlığı sayısı oyunları tapan istifade edilir. Burada yani bize birleştirir ve alabı parametreler verir. Biz müeyyen bir prinsip getirmiş olduk. Sana koşulan dostlarımız var. Okey dostlar. Devam edelim. Sesim aydınca ve slide görürsün. Hal-hazırda. Aha, şey açtım. Okey. Çok güzel. Bizim bir Power Query sistemimizde elbette bir pivot ve unpivot listesi var ki bu pivot vasıtasıyla biz müeyyen sütunlar arasında birleştirme ameliyatları yapabilir veya birleştirmeleri parçalayabiliriz. Mahiyeti neden ibarettir? Mesela canım bize verilen bu slide təqdimatda ki istifadə olan hissiyaya baxaq. Ben saat görsem. Slash göstermiyor. Hayır. Bir de göstereyim. İndi. Hey, ben indi geldim. Okey, ala. Pivot ve unpivot'a bakalım. Pivot neden ibaret? Mesela bize bir cədvəl verilir. Məhsulumuzdur, kitab ve qələmdir. İllər göre satış miqdarları verilir. Bizə ama lazımdır ki, birbaşa ilə göre total qiymətlər lazımdır. Mesela kitabın 12.000 yani bunların hamısı ayrı-ayrı sütunlarda yox da 4 sütun yerine 3 sütuna saldıq. Məhsul, ili ve kıymeti ne kadar satmışıq. Yani kitap 34'den 2018'de, 52'den 2019'da, 2024'den satılmayıb. Biz bunlar düzür kitapları, iller düzürük ve rəqəmlər düzürük. Bu prinsipdir. Ama pivot ise bunun tam əksidir. Mesela 3 tane sütunumuz var. Orada verilib kitap, məhsulumuz, atributumuz ve value, değerimiz. Həmin değerleri sütunlar üzere artırdıq. Yani her bir ili, her biri ayrı-ayrı gösterir artıq. Ve değerleri məhsula göre düzmüş oluruz. Bunu biz eğer etmezse dostlarınız bazen təzə qoşulur biz bunu etmək istesek Power Query'de necə dedik, yani o ona baxalım ve necə baş verdiğini görəyin. Burada bizim transform tabında unpivot ve pivot hissələri var. Mesela biz pivot ve unpivot'u həll etmədən öncə ilk öncə baxmalıyıq, onun ilk öncə baxışını seçməliyik, hansı sütunlar üzerinde etmək istəyirik. Məsələn, bizə lazım ki, bu mail ve pop maili məsələn birləşdirək. Biz bu zaman o ikisini seçirik və sütunu seçirik. Burada seçdiyim zaman 3 tane hissə açılır. Seçilən kolumları pivot etmək, başqalarını etmək ve yalnız seçilənlərdən başqalarını etmək. Kim bir seçilən açılırsa, biz unpivot eləsək, bizə 2 tane sütun açılmış olacaq indi. Baxın, atribut ve cemleri. Bizim artık pop mailimiz, female mailimiz ve diğerlerin hamısının ID'lere göre birleşmiş halların görebiliriz. İndi eyni prosesi təsin etmək istedim. Pivotun özünü hayatı getirmek istedim. Bunu necə edeceğim? Biz pivotu seçirik. Bizden seçimden sonra deyir ki, hansı değere göre etmək istedik. Biz bu zaman gəlib buradan value'nu seçsək. Ve ok eləsək, pivotu həyata keçirmiş oluruq. Yəni artıq hesabat təqdimat formasında hər hissəyə görə ayrı-ayrı cavabları almış oluruq. İndi bir dənə Excel dondu, təəssüf ki, Fransın. Dostlar, səsimdə problem yoxdur hazırda. Elmalı. Okey, hamısını pop mail ve mailə görə almış olur. Pivot ve unpivotdan sualınız var. Okey. Bəs Mergen'in sualınız var. Mənim var mənim. Dehdi. Siz bayaq dediniz ki, təkrarlanan biri mütləq təkrarlanmayan olmalıdır. Yox, Amma ki təkrarlanan da ola bilər. Ama belə bir şey deyim də. ID'nin təkrarlanması əslində qalsın. O kadar yani bir dənə unikal table'ınız olmalıdır her şey için. Bu ne demekdir? Məsələn, siz bir tutan üniversite için bir database yaratmışsınız. Orada hansı ID'dir, harda taşınabilir? Cəmləşən table'lar. Mesela üniversite tələbə olanlar için bir table olur. Tələbənin adı, soyadı olur. Ve o table'da mesela nömrəsi, e-mail olur. Bir qoyulur ve bir defa açılır o tələbə için ID. Başka bir yerde onun tələb olduğu, yani magistr yoksa bakalavr olduğu için başka kod sistemi qoyulur. Başka bir cədvəldə qoyulur. Mesela bunu daha əyani göstereyim size.
Rəqzil açaq. Bir saniye. Hal-hazırda bu Excel'i görürsünüz. Mən bura 5 yazdım məsələn. Gördünüz bunu? Mən bu Excel'i görürsünüz. Hayır. Görmüşsünüz? Hayır. İndi? Hayır. Hal-hazırda Excel cədvəl görürsünüz. Sadə cədvəl. İndi bəli, bəli. Yəni yazı yazıram görürsünüz. Yəni problem yoxdur. Bəli, bəli, görsən. Okay. Can, bunun tam olaraq nə demək istədiyimə baxaq. Yəni, bu aydın olsun sizin üçün. Okay, record ki, problem yoxdur. Məsələn, bizim bir table-ımız var. İlkin başlasılan bir table-ımızdır. Burada var aydımız və ad və soyad. Məsələn, deyir. Məsələn, ID qoyur 1, Ruslan Məhmədov. 2, Vəli Əliyev. O prinsipdən gedir. Okey. Bir dənə də aydımız var. Bu, yəni, hər bir tələbənin bakalav yoxsa magistrə aid olduğunu bilmək üçün. Yenə aydımız var və bir də degree var da dərəcə. Bir isə məsələn, Bakalavrdır. Qısaca yazıram. İkincisə magistrdir. Sizdə bu bundan əlavə, məsələn, bir tələbənin magistr yoxsa bakalavr olduğunu görmək üçün bu, məsələn, sizin databazanızda heç vaxt bir, məsələn, gəlib bura bu magistr bakalavr oldu, burada yazılmayacaq. Bura bir qoyulmayacaq. Əgər qoyursa databazı təmiz səhvdir. Yəni, siz bunu artıq ya qabağına magistr yazmırsınız, ümumiyyətlə. Bu tələbənin databazda magistr olduğunu görmək istəyirsə, bakalavr olduğunu görmək istəyirsə, qabağına ID qoyulur. Amma o da bu, belə deyək, bunu da ad qoyaq, məsələn, tələbə table-ında olmur. Nə bu tələbə table-ında olmur, nə də yəni, bura gətirib yazmırlar heç nə. Bunun üçün üçüncü bir table açırlar. Yəni, ümumiləşdirilmiş hər şey görmək üçün üçüncü bir table açırlar. Burada olur ID. Ad və soy ad və dərəcə. Siz bu üçüncü cədvəli görürsünüz. Burada müəyyən qədər, məsələn, bu adam, bura il də var, məsələn, 5 ildən sonra gəlib bu adam bakalavr olur, magistr. Bu ikinci dəfə təkrarlanıb düşə biləcək bu table-a. İkinci təhsilini alır, üçüncü təhsilini alır. Bu table-da təkrarlanma baş verə bilər. Amma bu table-da və bu table-larda təkrarlanma olmur. Onun üçün deyirəm, bir dənə təkrarlanmayan table-dan bir təkrarlanan table-ı istifadə edə bilərsiniz. Amma artıq iki təkrarlanan bir table istifadə edirsinizsə, orada join-an naşı əslində qalsa biraz mücərrət mənadır. Yəni, orada tam bir niyə join edirsə, bu mənasız bir şey olur. Hər şey bir-birinə qatışır. Eləyə bilərsinizmə, eləyə bilərsiniz. Amma orada niyə onu eləyirsinizsə, yəni, bu çox, o qədər çox halda baş vermir. Baş verə bilər, amma tövsiyə edirəm ki, bir dənə təkrarlanmayan cədvəli yaradırsınız özünüz. Table-ınızdan. Və təkrarlanan üzərində isə bir əlavə edəsiniz, daha uyğun olar bu. Bunu başa düşdünüz, yoxsa bir daha izah edeyim? Xeyr, müəllim, başa düşdüm. Mən dərsində soruşmaq istədiyim oydu ki, yəni, üçüncü cədvəli necə birləşdirəcəyik, necə mənəcək edəcəyik, o üç olur da artıq. Üçüncünü deyirsiniz? Bəli, bəli. Bunu? Okey, burada... Bax, istəyim.
New query ilə siz üçüncü cədvəl yaradacaq. İkisini birləşdirəcək, məsələn. Üçüncünü yaradacaq bizim üçün. Hə, bəli, bəli, başa düşdüm. Çox sağ ol. Amma əgər özünü eləsək, birinci hansı seçmişsə, onun üzərində yaradacaq. Okey? Bəli, bəli, başa düşdüm. Çox sağ ol. Siz də sağ olun, əla. Slide görünür. Bəli. Okey. Megis anlayışına baxdıq. Nə olduğunu artıq məncə başa düşdünüz də. Yəni, daha əyəni formada. Məsələn, iki sütunu birləşdirir. Yəniqdən yarandı, bildik. Amma bizim indi var append sistemimiz. Bu, sütunların birləşməsində yaranan bir cədvəl növüdür. Yəni, bu çox rastlaşdığınız bir şey ola bilməz. Çünki BI-də daha çox var bu. Yəni, məsələn, rastlaşda bilərsiniz. Sadəcə, yəni, Power BI-də və Excel-də yəqin ki, daha çox, yəni, Power Query sistemində rastlaşdır. Burada bizim əsas məqsədimiz ondan ibarətdir ki, biz sətirlər boyunca birləşdirməyə də keçirdik. Gəlin bir əyan olaraq baxaq, görək necə bir şey eləyə bilərik. Məsələn, deyirəm, bu seçdik birin yenisini yaradırıq. Sheet 1, sheet 2-ni seçdim. OK elədim. Baxın, görsünüz, ikisini birləşdi, iki sətirlər boyunca birləşdirdi. İndi nullar var, o başqa məsələ uyğunluq gəlməyibsə, başqa bir məsələ. Amma sətirlər boyu birləşdirdik. Yəni, hamısını götürdü, birləşdirdi bizim üçün. Aydındır, dostlar? Bəli, bəli. Okey. Əpendimiz də belə getdi. Sonra. Sweet, qalın. Qalın, bu istən çeşdik. Okey. Bizim format istəmiz var burada. Baxın, format istəmiz var. Bu formatda nə həyət keçirik? Gəlin, ona baxaq. Məsələn, biz burada location sitəsini seçmişik və istəyirik ki, burada hamısı böyük hərfdən yazılsın. Biz bunu Excel-də necə eləyirdik? Bunu mən sizə keçməmişəm, çünki çox azal da istifadə olunur, amma yenə də bilirsiniz, deyərsiniz. Bir sözün hamısı böyük, bir xanada sözlərin hamısı böyük hərfdən yazmaq istəyirəm. Hansı funksiyadan həyət keçirə bilərəm? Necə? Format var, yuxarıda ona istifadə edirik. Bəli, bəli. Düstur, budur, uppercase edirsiniz. Məsələn, yeni bir sütunda sizin üçün hamısı böyük hərfdən olan bir xananın daxilində sözlər hamısı böyük hərfdən yazır. Bir dənə açsın, görək. Okey, bax, görürsünüz, hamısını böyük hərfdən yazdı. Yəni, burada, məsələn, var bizim üçün hamısını lower case eləyə bilərik. Trim bildiyimiz kimi də clean, bütün boşluqları təmizləyib, bir dənə istisna olmaqla. Bir də var burada capsize it word, dağıtsın. Bu artıq etməyəcək, prost bir dənə tətbiq olaraq həll etsin. Okey, bu nə inir bizim üçün? Hamısı böyük və kiçik fərq edir, necə yazılıbsa, son nəticə olaraq birinci zərif böyük, qalanın hamısının kiçikdən yazır. Və burada bizə bir dənə tanış olmayan anlayış var, bəlkə tanışdı, sadəcə Excel-də oqda istifadə edilmirik. Add prefix və suffix var. Sizcə bunlar nə işə yarayır? Fikirlərinizin bilmək. Önlə, sonuna müəyyən sözlər. Eyni, əlavə etmək üçün yaratdığımız hissədir. Yaxşı, burada bizim bir anlayışımız var, ekstra. Görürsünüz, bizim üçün belə bir şey açıldı. Bunu necə istifadə edərik? Bu nədir? Mənə izah edə bilərsiniz? Uzunluğun verir sətirlərin. Necə? Birinci, uzunluğun verir, yazdıq sətirlərin. Birinci... Bıraq görününüz nə bir iş, nə funksiya yarır. Uzunluğunda neçə hərf var, o rəqəmi çıxardır. Bəli. Onlar əlavə, məsələn, biz istifadə edə bilirik bu ekstradan kəsmək üçün. Birinci sözdən başda kəsməyərək, son sözdən başda kəsmək üçün istifadə edirik. İki tekst arasında kəsəyim, tekstdən sonraki kəsəyim və necə kəsəyim hissələrimiz var. Məsələn, bunu tədbiq olaraq Əfqanistan sözü burada eləyək.
nə deyək, məsələn, always option açaq. Başda 5-cidən 4-dən çıxsın. Yəni burada tekstlərdə informada yəni kəsə bilirik ki, mən orada advance açdım ki, 4-cü sözdən başlayaraq mənim üçün 5 dənə kəs oldu. Problem nədir? Baxar. Okey, yəni sadə prinsipini eynidir. Təəssüf ki, Excel-də biraz problemlərimiz var. Burada bunların çıxdısını ala bilirik ki, hansı formatda olsun. Və bizim bir də statistika və standart sistemimiz var ki, burada istifadə edə bilirik ki, məsələn, bütün sütundakı rəqəmləri ədədə əlavə edə bilirik, vura bilirik, bölə bilirik, faizini tapa bilirik, modulunu tapa bilirik, eyni prosesdir və ya loqaritmasını tapa bilirik, üstü qüvvətini tapa bilirik və digər prinsiplərdə information var burada. Old evin anlaşıdır, yuvaqlaşdıra bilirik, yuvaqlaşdırma növləri var, yuxarı, aşağı olaraq yuvaqlaşdıra bilirik və ya round edirik, özümüz deyirik ki, bu qədər hissəyə qədər yuvaqlaşdır. Prinsip olaraq eyni anlayışlardır. Transportumuz var, data, məsələn, bu adların transportunda bu çox böyük həcmdir, dən kiçin eləyək. Məsələn, seçirəm, transport elə desəm, gördüyünüz kimi sütun boyu transport elədi, yəni dəyişmək üçündür. Ctrl-Alt-V-ni basıb, elədiyimiz transportdan eyni əməliyyatı daşıyır və ya iki sütunların gördüyü kimi yerini dəyişmək üçün istifadə etdiyimiz hissələrdən biridir. Burada o prosesi keçirik və ya biz kəsim və digər transport əməliyyatlarında buradan həyata keçirə bilərik. Bizə lazım olacaq bütün məlumatlar, okey, bu qədərdir. Trigonometri burada və bir də sonda beytimiz. Bir saniyə. Columns, U. Okey. Bizim burada sonda bir hissəmiz var. Bu formula bağın aktiv olmağıdır. Yəni, artıq kod yazmaq istəyək. Formula bağı aktiv edib buradan yazmalıyıq ki, görə bilək. Always, allow, digər funksiyalara qəbul eləməkdir. Yəni, biz buradan bunu görə bilirik. Query defense var. Baxın, bizim üçün datalarımızın əlaqəsini göstərir ki, yəni bu necə bir prinsipdən qurulub. Biraz daha. Birləşməni görə bilərik. Məsələn, biz ulduz qursaq burada. Ulduz əlaqəsini yaratsaq, burada ulduz formu görəcək və hansı datan kliklərində hansın hansılarla əlaqəsi olduğunu, haradan gəldiyin bizə təsvir olaraq göstərir. Yəni, tam təsvirimizin əlaqə prinsipində buradan görə bilirik. Dostlar, düşünən Power Query-dən artıq bitdi. Yəni, burada artıq alacağımız bizə o qədər lazım olan bir məlumat qalmadı. Bu query hissəsini bitirmiş olduq. Əlavə bir sualınız var. Səsim gəlir, dostlar. Bəli, gəlir. Okey. Burada bir şey qalmır. Son iki dərsimiz, bir dərsimiz uzun olacaq. Son ikisinin dəfə tam arada biraz boşluq qaldı, mənə qanilləmədi. Amma ümumi, mən çox Excel-də Power Query istifadə etmirəm. Ümumi qənaətimcə Power BI-də Power Query daha üstündür və daha çox şəraiti var. Ümumiyyətlə, düzdür, Power BI Excel-dən daha üstün tool sayılır. Amma Excel-də üstünlükləri var. Burada məni bəzi hissələrdə tam tətbiq etməmişdim. Mənə o qədər qaynaq etmədi. Yəni, bəzi parametrlərinə görə deyimmi, əlavə üstünlüklər, xüsusiyyətlərinə görə deyimmi, çatışmayan cəhətləri var. Əlavə olaraq, hər hansısa bir sualınız var? Mən bir sual vermək istəyərdim. Bəli, buyurun. Burada links funksiyasını yazanda da indeksləmə birdən başlayırdı da. Hə, yəni, ona biraz qarışdırdım. Məsələn, A birinci indekslədi də düzdür. Bir saniyə. Okey. Nə, hansı funksiyanı deyirsiniz?
Yani links'i veren de onu başa düştüm. Ümumi olarak uzunluğunu sadır. Sadece indeksleme diyende şimdi mesela dördüncüden kes beşten hani götür. Orada sıfırdan başlıyorsam indeksleri yoksa birden indeksleri hemen Bir karakterleri daha onu. indi kısmı onu da birden. Birden ha. Okay. Yani o birden sayı dördüncünün ne olduğunu peynir ve dörtten başlayır. Yani en birden Oh. mesela ben 8'den başta ona kimi kes desem birden sayır 8'incisini tapır ve onda keser. Aha anladım. Teşekkürler. Başka dostlar sorunuz var? Kimse seni. Bir tane de verebilirim. Elbette. Left anti-join'ler var diye. Aha. Onların sintaksisi de ele anti olarak yazılır. Mesela SQL'de falan left anti-join, right anti-join falan için yazılır. SQL'de ben görmemişim. Yani istifade etmemişim. De yalan demeyeyim. Mesela SQL'de biz size özünde istifadesi biz için en çok inner join ben daha çok tercih Aha. ediyorum. Bir de right diye. En son left ya da inner. Okey. Ama SQL'de görmemişim. Yani istifade etmemişim. Ama tapıp statistik atarım bir bakarsınız özünüzde. Aha oldu. Çok sağ olun. Full join yazılır ama böyle diyeyim de Acun Hanım left ve inner daha çok. Ben istifade ettiğim daha çok. Daha yani bu demek değil ki ham böyle edilir. Yani başka cür istifade edebilirler. Join on sesinde yazılır SQL'de. Nece? Oh. Bak şimdi bir de tekrarına başa düşmedim. Join on bence sırf eylemlerimse tersi sırf join de yazmak olur. Yani sırf full write'siz yazanda yine join olur SQL'de. Okey. Ya size yazılış formasını değilsiniz. Belli. Okey o. Tam fiçi vermemişim. Hemen standart MS'de adi zone yazıram. Orama ama bir Ben. tane bakıp sizin maraqlanıp diyerim. Bir tane tedbik ederim. Özüm diyorum. 3-4 tane tedbikine de bakım. Özüm eğerim. Tam netice alıp size diyerim ki nece olur. Dostlar başka sualınız var? Müəllimə bu mövzuda sualım yoxdur, amma statistikanı yekunlaşdırıram, oxuyub qutarıram. Aha. Orada bəzi qaranlıq qalan məqamlar var. Ne Onların kimi? necə düsturlarda başa düşmədiyim bəzi İnşallah şeylər bakın bir olur. tane kolay olsun. O düstur meselesini en kısa konkret deyirəm. Hiçbir düsturu ezberlemeyin. Qəti şekilde onu eləməyin. Yani oturun ben düsturu ezberleyeyim falan. Sadece mahiyetini başa düşün. Bir de tətbiq eləyə bilin, bəs eləyir. Yani siz düzdür. Azərbaycanda bilmem. Təəssüf ki, belədir ki, bəzən düsturlar falan verirlər. Gəlin, imtihanı düsturu yazın falan eləyirlər. Ama reallıqda da düsturu hiç kim ezbere bilmiyor. Təsəvvür edin ki, siz normal paylanma var. En çok normal paylanma, bir normal paylanma istifadə olunur. Adamın Z skoru var. Bəzi yerlerde var. Z skoru deyir ki, sən özünü ezbere bilməzsin. Orada da Z skoru ne boydadır? Bir tane gözünü olmayı size tapım göstereyim de. Yani onu biləcək bir adam varsa, Çok laf yazın. Yani onu bilen varsa, ben onu şəxsən, yani ne deyim mi? ben ezberlemiştim ama hamsını karıştırdım birbirine. O Z skoru ezberemin, onu ezberirsiniz. Sen onu tapım. Bunu necə ezberirsiniz? Baxın. Mənə bir də izah edin də. Bunu nədən insan ezberesin? Yoxu dostlar. Yani bunu necə ezberirsiniz? Mən onu deyim mən də öyrəndim zəhmət olmasa. Bu boyutu şey hamısını Yok. ezbere bilirsiniz. Yok. O ne diyeyim ben onu işte hadi görürüm. Z skor budur. Ben Paylanmaya düsturum göre değilim. aldığımız skor. Formulası yok. Ben cevapların yok. Düsturum değilim. Ha düsturun deyirsiniz. O düstur şu an. Yani özünüz deyin. Yani, ben onu size katacağım. Bana ben izleyen. Ama yani Ama o... ezberlemek mümkün değil benim. Hayır yani düsturu da mümkün değil. Yadınızdan çıkacak. O hiç kim? Şimdi böyle yani bir profesör getirin ki riyazete düsturun hamısını ezbere bilsin. Hele bir şey yoktu. Hele bir insan da yoktu. Bəs interviewdə soruşurlar müəllim. Bizdə İnşallah siz çəkiləmir. interview'da size skoru vermediler. Bunu vermediler. Ya da Bəli. bir köməkçi alet verməlidir. Mesela ya kompüterizat. İnterviewde en çok soruşulan paylanmaya ait falan olur. Da yani ya da işte sanda şeyler var. İndi mən size dashboardda ya da bəzi statistikayı yine devam edeceğim. Təsvirleri de göstereceğim ki size rahat olsun. Narahat olmayın. Yaxşı. Oldu müəllim. Çox sağ olun. Siz de sağ olun uşaqlar. Geceniz xeyre. Başka sorunuz varsa mən xəbər edersiniz.
Sağ olun, benim için de sağ olun.